Sıradəddin Cabbarov da onlara xüsusi göstəriş verib ki, Abdullayev Arifi tez öldürün, o məni tutduracaq. Xahiş edirəm, bu haqda ciddi tədbir görürsün ölkə başçısından, Mehriban xanımdan. Araşdırsınlar, görsünlər ki, Sıradəddin Cabbarov kimə arxayındır ki, Abdullayev Arifi döyüb, üstəlik də ona mına vətəndaşa deyir ki, gedin işçisinə, gedin bunu öldürün, mən qutaracam sizə. Saatlı sakini Abdullayev Arif iddia edir ki, yaşadığı rayonun keçmiş icra başçısı Sıradəddin Cabbarov onu öldürtmək istəyir. Şikayətçi bildirir ki, icra başçısı onu bir neçə dəfə döyüb. Arif Abdullayevin sözlərinə görə o, saatlıda baş vermiş qanunsuzluqlara qarşı daima etiraz edib. Bu amil onu daima Sıradəddin Cabbarovun hədəfinə çevirib. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Cənab Prezident, Baş Prokuror, Dövlət Təhlükəsiz Komitəsinin naziri Əli Nağıyev cənablarına müraciət edirəm ki, Nurəddin Abdiyev niyə görə başqa deputatların namizədləri ilə görüş keçirdəndə Nurəddin Abdiyev gəlinməyə orada Zaur Əsədovla ikisi döyür. Səbəb nədir? Bu nə qulluq eləyir? Bunun dalında, arxasında kim durub bilinmir. Sıradəddin Cabbarov da onlara xüsusi göstəriş verib ki, Abdullayev Arifi tez öldürün, o məni tutduracaq. Xahiş edirəm, bu haqda ciddi tədbir görürsün ölkə başçısından, Mehriban xanımdan. Araşdırsınlar, görsünlər ki, Sıradəddin Cabbarov kimə arxayındır ki, Abdullayev Arifi döyüb, üstəlik də ona mına vətəndaşa deyir ki, gedin işçisinə, gedin bunu öldürün, mən qutaracam sizə. Onun arxasında kim durub, xahiş edirəm, cənab prezident. Göstəriş verin, oy da araşdırsınlar. Çox təəssüflər olsun, siz Cabbarovdan söz açdınız. Onun köhnə xasiyyəti, köhnə yaralar hələ üz almayıbdır. Onu qaşasan, bərə 5 qat qanı çıxar. Çünki o, Saatlı rayonuna xeyli dərəcədə zülm etmiş. Xalq əhalicə, çox bir tərəfdə bizim kəndimiz dəllər kəndini. Nə qazı yox, nə işığı yox, nə bərbat halda. Hansı sosial problemdən danışır, hansı qayğı göstərir bu kənd əhalisinə? Sıradəddin Cabbarovun yalanlarını tutmuşsunuz mu? Dəfəli fakt şahiddir ki, qazı, suyu, hamı çəkilməzdən köməkli göstərməyi əlimizdən alıb, heç satılıb, necə olub bilinmir. O, hansı vəsaitlərdir bilinmir bu, xərclənən pullar, hara gedən bilmir. Sıradəddin Cabbarov bizi dəfələrlə anladıb ki, geniş kənd yolunu çəkəcəm, uşaqlar məktəbə asfaltın üstündə gedəcək, hal-hazırda da çəkilməyib, yollar bərbad vəziyyətdədir, toklarımız bərbad vəziyyətdədir. Cənab prezident, siz bir dövlət başçısı olaraq deyirsiniz ki, vətəndaşlara xidmət edin, ancaq elə deyil. Siz vətəndaşların gəlib burada qəbul edib, vəziyyətini görsünüz, ola bilər ki, o məmurlar birbaşa içəri girər. Hansı məmurlar? Keçmiş icra başçısı Sıradəddin Cabbarov. Sıradəddin Cabbarovun həbs olunmağı sizə maraqlıdır mı? Bəli, maraqlıdır. Ona görə ki, məni döyüb, hələ də əziyyətini çəkirəm. Xalq bunu istəyirmi, Saatlı xalqı? Yox, heç biri də istəmir. Yox, istəyən var. Deyək ki, hansı ki məmurlara evdikdirib, hansı ki köməkliyi göstərib, hansı vəzifəyə gətirib, əlbəttə onlar istəyəcək. Sıradəddin Cabbarov su daşqını adı ilə bir neçə rüşvət aldığı vətəndaşlar evdikdirməyini bilirsinizmi? O, çox acınacaqlı vəziyyətdir. Hansı ki su basmayan əraziləri evdikilib, İlham Quliyevin köməkliyi ilə. Bəli, pullar yığılıb, qancaman xalqın qanı içilib. Nə idi bunu?